Salam, hər vaxtınız xeyir olsun. Mən Sərvər Rəşidov. Videomuzda güvən integral B variantını işləyəcəyik. Birinci sualımız AX topla B üstündə N. Necə ki X üstü N integralını tapırıq. X üstündə N plus 1 bölünsün, N plus 1. N qaydını tapacağıq. Yəni, bərabərdir. AX topla B üstündə N topla 1 bölünsün, N topla 1. Amma əgər X'in əmsalı varsa, integralda hər zaman onun qabağa tərsini atırıq. Tersini atırıq ki, törmədə AX plus B'dən törmə alanda A eləyəcəkdir, bu A'lar geçsin deyə. Yəni, törmə, integral törmənin tərsində, yəni bundan törmə alanda bu ifadəni alacaqsınız. Yəni, yadda saxlayaq, X'in əmsalı varsa, integral alandan sonra hər zaman qabağa onun tərsini atırıq. Bu ifadə də ekvivalentdir A variantı ilə. İkinci sualımız, kökdə T, DT. Baxın, kökdə T, DT. Demək, T'nə görə integrallayacaq. Yəni, integral T nə deməkdir? Kök altında T, T üstü 2-də 1 deməkdir. 2-də 1, DT. Yenə X üstü N integral kimi, T üstü 2-də 1 integralı, T üstü 2-də 1 plus 1 bölünsün, 2-də 1 plus 1. O da bərabərdir. T üstündə 2-də 3 bölünsün, 2-də 3. 2-də 3-ə bölmək tərsinə 3-də 2-yə vurmaq deməkdir. Oldu, 3-də 2 vurulsun, T üstü 2-də 3. T üstü 2-də 3 nə deməkdir? Kök altında T kubu deməkdir. Aydın oldu. Sərhədlərimiz nədir? Gətirib yerinə yazıram. Sərhədlərimiz 0-dan x-ə. Buna Newton-Leibniz düsturu deyirik. Dilim çaşır. 2 kökdə 3-ə bərabərdə yazıbdır. O zaman biz də 2 kökdə 3 yazaq. Gətirib yerinə qoyuram. Newton-Leibniz düsturuna görə T-nin yerinə yuxarı sərhədi qoyacam. Aşağı sərhədi qoyacam. Yuxarı sərhəddəki qiymətin aşağı sərhəd qiyməti çıxacam. 3-də 2 həmişə orta furuq qabağa çıxardırıq. Burada əmsal var. Hər zaman orta furuq üçün qabağa çıxardın. Kök altında t-ni yerinə x qoyanda x kubu minus t-ni yerinə 0 qoyanda zaten 0 edir. Bərabərdir 2 kökdə 3-ə. Nəticə itibarilə nə oldu? 3-də 2 kök altında x kubu bərabərdir 2 kökdə 3-ə. Buradan davamını buradan yazıram. Kök altında x kubu bərabərdir 2 kökdə 3-ü 3-də 2-yə böləndə tərsinə vuracağam. Eləyəcək 3 kökdə 3. Hər tərəfi kvartal yüksəldirəm. X kubu bərabərdir. Kvartal yüksəltdim. 9 vur 3 oldu. 27. X kubu 27-yə bərabərdirsə, demək ki, X də 3-ə bərabərdir. A variantı. 2y-dy funksiyasının qrafiki ilə o zaman ki, burada dayanıq. Bu funksiyanı hələ quraq. İnteqral açaq ki, funksiyanı qura bilək. Düzdür mi? Diqqətlə baxın. İnteqral y-dy. Yəni, y-ə görə integrallayacağım. Yəni, integral 2y-dy nəyə bərabərdir? 2 vuraq. Y-nin integralı y üstü 2 bölünsün 2. 1 plus 1 bölünsün 1 plus 1 də. Aydın oldu. 2-lər də getdi. Bir başa yaza bilərdim. Nəyin törəməsi 2y eləyir y kvadratını. Sadəcə mən haradan gəldiyini göstərmək istəyirəm. Sərhədimiz nədir? X-dən x plus 1-ə. Bu yuxarı və sərhədi aşağı sərhədi yerinə qoyub bir-birindən çıxsaq, Newton-Leibniz düsturuna əsasən bu funksiyanı qurmuş olacaq. Y-nin yerinə yuxarı sərhədi qoyuram. Yəni x plus 1-in kvadratı. Alınan qiymətdən çıxıram aşağı sərhədin qiyməti. Y-nin yerinə x qoyuram. Yəni x-in kvadratı. Bunu da açanda x kvadratı topla 2 x topla 1 çıxaq x kvadratı. Yəni islah getdi bunlar qaldı 2 x topla 1. Yəni bu funksiya dediyimiz nə imiş? 2 x topla 1 imiş. Bunu unutmayaq. Növbəti isə y bərabər x kvadrat topla 1. Y bərabərdir x kvadratı topla 1 funksiyasıdır. Bu parabolası ilə hüdudlanmış fiqurun sahəsi. Biz buna çox sual işləmişik köhnə topuldan. Əgər bu videoya ilk dəfə də baxırsınızsa, yəni köhnə topuldan mənim inteqral mövzusunu işləmişəm. Mütləq buna baxandan sonra buna baxın. Çünki bu B variantı deyən birbaşa çətin tipli suallar var. Amma köhnə topuldan inteqral mövzusunu YouTube-a qoymuşam. Orada yəni asan tipli sualların izahı var. Əvvəlcə ona baxıb sonra buna baxmaq lazım. Yəni sərhədlərin bu ikisinin arasında qalan sahəni necə tapırlar? Əvvəla bərabərləşdirirlər, ondan kəsişdiyi nöqtələri tapırlar. X kvadratı topla 1 bərabərdir 2x topla 1-ə. Sonra 2x sol tərəfə keçdi, 1-ə getdi. X kvadratı minus 2x bərabərdir 0-a. X bərabərdir 0-a. X bərabərdir nəyə? 2-yə. Kəsmə nöqtəsi tapandan sonra lazımdırsa qrafikini çəkmək olar. Yəni x kvadratı topla 1-in qrafiki təqribən belə bir şeydir. X kvadratı topla 1. 2x plus 1-də x-ə 0 verəndə 1-dən keçir və buradan keçir. Y-ə 0 verəndə mənfi 2-də 1-dən keçir. Yəni tutaq ki, belə bir şey qrafik var təqribən. Belə bir qrafik var. Bunların ikisinin arasında rəhlənmiş isə düşəcəkdir. Bax, bu qıra. Yəni, bunların ikisində rəhlənmiş isə bura düşəcəkdir. Biz bunun sahəsini tapırıq. Bu rəhlənmiş isə. Bu rəhlənmiş isə sahəsini tapmaq üçün olan sərhədləri lazımdır. Onlar bizə tapdıq sərhədlər biri 0-daymış. Bir də nə idəymiş? 2-dəymiş. 0-dan 2-yə rəhlənmiş hissənin yuxarıdakı funksiyanın qrafikindən, rəhlənmiş hissənin aşağıdakı funksiyanın qrafikini çıxırıq.
yəni rəhlənmişsə, onların arasında qalınmışsa bərabərdir. İnteqral 0-dan 2-yə bu kəsişmə nöqtələrdir. Rəhlənmişsən, yuxarıdakı funksiyanın qrafiki düz xətti, yəni 2x plus 1 mötərizədə çıxaq. Yəni mötərizədə aşağıdakı funksiyanın qrafiki bizim parabolamız. Ona qura tənliyi nə idi? X kvadratlıqla 1 idi. Bunların hamısı bir yerdə dx-dir. Yəni əslində belə yazılmalıdır. Yəni, əvvəla bunları çıxaq, sonra inteqrallayaq. Çıxanda bircə gedəcəkdir, qalacaq da 2 kız çıxaq, x kvadratı dx. Və indi inteqrallayıram. Yəni, 2x-in inteqralı birbaşa yazım x kvadratı, x kvadratın inteqralı x üssü 3 bölünsün 3, sərhədlərimiz nə idi? Köçürdək 0-dan 2-yə idi. Yuxarı sərhədi yox, x-in yerinə qoyuram, x-in yerinə 2 qoyanda 4 çıxaq, x-in yerinə 2 qoyanda 8 bölü 3, 8 bölünsün 3, bu yuxarı sərhədin qiyməti çıxaq, aşağı sərhədin qiyməti x-in yerinə 0 qoyanda zaten 0 eləyir, cavab oldu 3-də 4. Demək, bu rəhlənmişsən sahəsi oldu 3-də 4, B variantı. Aydın oldu, yəni birinci inteqralı açdıq, funksiyanı qurduq, sonra alınan bu iki funksiyanın arasında qalan sahəni tapır, bir-birinə bərabərləşdirdik, sərhədləri tapdıq. Sonra dedik ki, nədir? Qayda nəymiş? Rəhlənmişsə də hər zaman yuxarıdakından aşağıdakını çıxmaq lazımdır. Hər zaman. Belə, bu da belə. Buyurun, buna baxa bilərsiniz. 4 növrəli sualımız. -1-dən 0-a 3-ün dərəcədən 3 altında 2x plus 1. Yəni, 2 kız topla 1-in üstündə 3-də 1 dx. Yine x üstü n kimi açıram. X üstü n integral nədir? X üstündə n plus 1 bölünsün n plus 1. Yəni 2 x topla 1 üstündə 3-də 1 topla 1. 3-də 4. Bölünsün 3-də 1 topla 1. Yəni 3-də 4. Aydın oldu. Bunu da biraz sadələşdirək. 3-də 4-ə bölmək. 4-də 3-ə vurmaq deməkdir. Bir dənə şey unutdum. Dedim ki, x-in əmsalı varsa qabağa nə eləməlidir? Onun tərsi çıxmalıdır. Bir də vurulsun da var qabaqda. 2-də 1 var. Burada vurulsun, 2-də 1 olmalıdır. X-in əmsalı 2-dirsə, inteqral alınan sonra hər zaman qabaq onun tərsi çıxmalıdır. O zaman 3-də 4-də bölmək 4-də 3-ə vurmaq deməkdir. Yəni, oldu 4-də 3, vurulsun, bu 2-də 1 yerində durubdur. Vurulsun, 2x topla 1 üstündə 3-də 4. Burada da oldu cavabımız 8-də 3, 8-də 3. Bunun köşdə yazmaq olar mı? 2x plus 1-dir bu. Yazmasaq da olar, nə olacaq ki? 2 kız topla 1 üstündə 3-də 4. İndi sərhədləri yerinə qoyaq. Aşağı sərhədimiz -1-dir. Yuxarı sərhədimiz 0-dır. 8-də 3 ortaq vuruq çıxdı qabağa. Yuxarı sərhədin qiyməti x-in yerinə -1-dən 0-a da 0 qoyuram. 0 vurduq 2-yə. 0 topla 1. 1, 1 üstü 3-də 4. 1 üstü 3-də 4 elə 1-ə bərabərdir. Çıxaq. Aşağı sərhədin qiyməti. X-in yerinə -1 qoyanda -1 üstü 3-də 4 oldu. -1 üstü 4 elə 3-ün dərəcədən deyə 1-ə bərabərdir. 1 çıx 1. Yəni, oldu 0. İndi mənfət edin kəsistin qüvvətinə baxılmır. Sadəcə biz onu sadələşdirib eləsə daha yaxşı olar. Yəni, biz onu çəkilsək daha yaxşı olardı. Birdən sonra videoda altdan yazacaqlar ki, mənfət edin kəsistin qüvvətinə baxılmırdı. Bəs nə oldu? Deməli, biz əslində bunu 8-də 3 vurulsun. 3-cü dərəcədən 2 kısı topla 1 üstündə 4 yazandan sonra -1-dən 0-a sərhədləri hesablamalıydıq. Çünki riyaziyyatda -1 üstü 3-də 4-ün mənası yoxdur. Amma sual bizə kub dərəcədən kök formasında verilib deyə bu zaman x-in yerinə istənilən qiyməti qoya bilər ki. Təkrar işləyirəm. 8-də 3 vurulsun. X-in yerinə 0 qoyanda 0, 1 üstü 4, 1-ə bərabərdir. Elə 3-cü dərəcədən 3 altında 1-dən 3-cü dərəcədən 3 altında 1-dən elə 1 çıxacaqdır. Çıxar, aşağı hesabı x-in yerinə qoysaq, -1 qoysaq, -1 üstü 4 yerinə 1 eləyəcəkdir. Yenə də 3-cü dərəcədən 3 altında 1 eləyəcəkdir. Gördüyünüz kimi bu mötərizənin içi 0 elədi. 0 vursun 8-də 3 elə 0 eləyəcək. C variantı. Növbəti sualımız deməli gəlir 5-ci sual. 0-dan x-ə y-2 dy, yəni y-ə görə inteqrallayıq, inteqrallayacağıq. Y-in inteqralı y üstündə 2 bölünsün 2, minus 2-nin inteqralı 2y, sərhədlərimiz nədir? 0-dan x-ə -2-də 3 bərabərdir. Yuxarı sərhədi qoyaq y-in yerinə, x kvadratı bölünsün 2, minus 2x, bu yuxarı sərhədin qiyməti, çıxaq, aşağı sərhədi qoyanda cavab zaten 0 eləyəcək, bərabərdir -2-də 3-ə. Hər bir həddi 2-yə vururam. X kvadratı çıxaq 2-yə vurdum. 4x 0-a boş veririk. 2-yə vurduq. Mənfi çəlir bu. Sol tərəfə keçəndə müsbət üçəliyəcəkdir. Aydın oldu. Bunu 2-yə vurduq. Sonra sol tərəfə keçirdik. Müsbət oldu.
İndi deyir, tənliyin köklere cəmi tapın. Zaten burada görürük ki, x1 topla x2 bərabərdir. 4'e köklere cəmi 4'dür. Köklərini istəsiniz, 1 və 3 köklərdir. Cəmi 4, hasılı 3, 7'nə. Şəkildəki parabolanın koordinat oxlarıyla kəsişməsinin hissəsini sazını tapın. Deməli, burada neyin eməliyik? Biz əvvəl bu parabolanın tənliyini qurmalıyıq. Görək bu parabola hansı tənliyin, yəni bu parabolanın tənliyini quraq ki, sonra rəqəmişlərin sazını tapaq. Məsələn, demək istəyirdim, yadımdan çıxdı. Belə-belə şeylər. Deməli, parabolanın təpə noktasının koordinatları gördüyünüz kimi mənfi 2, 0'dır. Mənfi 2, 0'dır. Aydındır. Bu da y qoxu mənfi 2 kəsir. Parabolanın təpə noktasının koordinatına göre düstur var. A vurulsun, x çıx, x 0'ın kvadratı, üstə gələk, y 0. Parabolanın təpə noktasına göre tənliyinin düsturu. Funksiyalar və qrafiklər, təzə topludan YouTube'a qoymuşam. Baxa bilərsiniz, orada buna kifayət qədər sual işləmiş. O zaman gətirək yerinə qoyaq. Bu x 0'dır. Bu da y 0'dır. Yerine koysaq, y beraberdir. A vurulsun. X çıx, mənfi 2'nin kvadratı. X çıx, mənfi 2 eləcək, müsbət 2'nin kvadratı. Topla 0'da yazmağa gerek yoxdur da, elə mi? Y 0'ımız 0'dır. Qaldı A'nı tapmaq. A nətə tapacaq be? A'nı tapacaq bu noktanın koordinatlarına. Bu noktanın koordinatları neymiş? X'i 0'dır, y'i mənfi 8. X'i yerine 0, y'i yerine mənfi 8 koyup A'nı tapmalıyıq. Çünkü tənlik qurmalıyıq biz. A vurulsun, mənfi 8 topla 2'nin kvadratı. Düz dedim. Bəli, düz dedim deyəsən. Mənfi 8. Bəra, yox, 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 yox. Bir saniye, bir saniye. Burada büyük bir səhv getdi. X-in yerine 0, y-in yerine mənfi 8 koyuyor. Mənfi 8 koymuşam, y-in yerine A vurulsun. 0 topla 2'nin kvadratı. Deməli, mənfi 8 bərabər olacaq. Bu 4 A'ya eləyəcək. A da bərabər oldu. Mənfi 2 qaytarıb A'nın yerine mənfi 2 qoysaq tənliyimizdə parabolan tənliyini qurmuş olacaq. Qoyaq. Y bərabərdir. Mənfi 2 vurulsun. X plus 2'nin kvadratı. Aydın oldu. Mənfi 0 topla 2, 4. Mənfi 8 4'ə böldük 2. Mənfi 2 vurulsun. X plus 2'nin kvadratı. İndi istəyirsinizsə bunu aça da bilərsiniz, açmaya da bilərsiniz. Yəni, onsa biz bunu neyəcəyik? İnteqralını tapacaq. İndi rəhlənmişsən sahəsinin diqqətinə baxaq. Rəhlənmişsə, apsoxundan aşağıdadırsa, baxın, burada y bərabərdir 0 xətti var. Diqqətli olaq. Y bərabərdir 0 xətti var. Düzdür, kitablarda yazırlar ki, rəhlənmişsə apsoxundan aşağıdadırsa sahənin qabağına mənfi atın. Amma hardan gəlməyi göstərmək istəyirəm. Apsoxunun üzərində y bərabərdir 0 xətti var. Y bərabərdir 0 xəttindən parabolanın tənliyini çıxacağıq. Sərhədlərimiz nədir bəs? Rəhlənmişsən sərhədləri, yəni x-ləri mənfi 2-dən 0-a qədərdir. O zaman təzə səhifə açıram. İnteqral mənfi 2-dən 0-a qədər rəhlənmiş hissədən yuxarıda y bərabərdir 0 xətti var. 0-dan çıxıram bizim parabolanın tənliyini. Yəni bu ifadəni çıxıram. Çıxanda da nə olacaqdır? İşarəsi dəyişəcək müsbətdir axı bu. Bu özü mənfidir, çıxanda müsbət olacaq. 2 vurulsun x topla 2-nin kvadratı. Yəni kitabda çox aydın getmək istəsəz, birbaşa bu ifadəni inteqrallayıb qabağına mənfi ata bilərsiniz. Kitabda yazılıb ki, apsoxundan aşağıda olan sahənin qabağına mənfi atmaq lazımdır. Aydın oldu. Yəni, biraz da səliqələşdirdim bunu yazın. Mənfi 2-dən 0-a 2 vurulsun x plus 2-nin kvadratı. 2 qaldı inteqral xaricində. X plus 2-nin kvadratı nəyə bərabərdir? İnteqralı x plus 2-nin üstündə 3 bölünsün 3-ə. X-in əmsalı olsaydı, x-in əmsalı qabağa tərsini atacaqdım. O da yoxdur. Sərhədlərimiz mənfi 2-dən 0-a. 2 ortaq vuruq kimi çıxdı. 3-də 2-nin qabağa çıxdı. 3-də 2, burada 3-də 2 qabağa çıxdı. Qaldı mı? X plus 2-nin kubu mənfi 2-dən 0-a. 3-də 2 vurulsun. X-in yerinə yuxarı sərhəddə qoyaq. 0 qoyanda 0 topla 2. 2-nin kubu 8. 8 çıxaq. Bir də aşağı sərhəddə qoymalıyıq. X-in yerinə mənfi 2 qoyanda mənfi 2 müsbət 2 0 eləcək. Daha çıxaq 0 yazmalıyam. O da oldu 3-də 16 gördüyünüz kimi. Cavab da Y variantı. Belə. 7 nömrəli suala gəlirik. Bu xətlərlə hüdlənmiş fiqurun sayısı. Artıq da bu məşhur sualdır. Topluda buna ait bəlkə də 20 dənə, 30 dənə sual var. Bir-birinə bərabərləşdirib sərhədləri tapırıq. Bunların kəsişmə nöqtələrini tapırıq. X kvadrat topla 4x topla 4. Bərabərdir 4x topla 5-ə. 4x ilə islah getdi. X kvadratı bərabərdir 1-ə. X bərabərdir plus minus 1. Demək, bunlar plus minus 1-də kəsişirlər. Təqribi olaraq parabolanın kimdən kimi çıxacağını bilmək üçün, onsa belə deyim, səhv eləsəniz, birindən digərinin çıxanda cavabın mənfisini alacaq. Tutaq ki, A bəndinin mənfisini alsanız, o zaman cavab elə mövcuddə müsbətini götürəcəksiniz. Ya düz xəttdən parabolan çıxmalısınız bu sərhədlərdə, və yaxud da parabolan düz xəttdən. Amma mən qrafik çəkib göstərim. Bu x plus 2-nin kvadratı da, düzdür mü? Bu x plus 2-nin kvadratıysa, təqiqən bunun qrafiki belədir mi? Mənfi 2 nöqtəsində. Parabolan tipinə apsi mənfi 2-dir orada.
4x plus 5'in üst katını seçirəm. X'e 0 verəndə 5'də çizəcəkdir. Y'e 0 verəndə mənfi Y'e 0 verəndə olacaq mənfi 5 bölünsün 4'də. Belə bir şey olacaq da bunun grafiki. Taxşı belə bir şey misal üçün çəkirəm. Yəni düz xətt paraboladan yuxarıda olacaqdır. O zaman ne demişik? Sahə bərabərdir, əhlənmişsə bərabərdir, hüdudlanmış vurun sahəsi. Sərhədlər mənfi 1-dən müsbət 1-ə. Yuxarıdakı funksiyanın grafiki yuxarıda düz xətti. Yəni 4x plus 5-dən çıxırıq. Aşağıdakı funksiyanın grafiki. Aşağıdakı funksiyamız yəni paraboladır. X kvadratı topla 4x topla 4. Da dx falan yazmıram. Əvvəla bunu çıxın. Mənfi 1-də müsbət 1-ə. Deməli çıxanda 4x-də gedəcəkdir. 5-dən 4 çıxılacaq 1 minus x kvadratı olacaqdır. Aydındır. Düzdür, bunun mənfi 1-dən müsbət 1-ə bu cüt funksiya olduğu üçün bunun üstüdür var. Mən üstünə getmirəm, birbaşa yazıram. 1-in inteqralı x-dir. X kvadratın inteqralı x üstü 3 bölünsün 3-dür. Mənfi 1-dən müsbət 1-ə. X-i yenə yuxarı sərhədə qoyuram. 1 qoyanda 1 çıx 3-də 1 eləyir. Bu yuxarı sərhədin qiyməti çıxaq. Aşağı sərhədin qiyməti. X-i yenə mənfi 1 qoyuram. Mənfi 1 üstə gələk 3-də 1 eləyir. Niyə üstə gələk elədi? Çünki mənfi 1-in kubu mənfi qabağa mənfi atılacaqdır. Və bunları da biz yazsaq. 1 çıx 3-də 1 elədi 3-də 2 çıxaq. Mənfi 1 topla 3-də 2 elədi 3-də mənfi 2. Düzdür, bu da cəmlənəcək olacaq 3-də 4. 2-də mənfi olanda cəmlənir. 3-də 4 də A variantı deməkdir. 8-ci suala keçdik. Belə. İnteqral 1 böl x-in inteqralını xatırlayırsınızsa, L-in x-i idi. Düzdür. Amma x-in əmsal varsa, qabağa nə atılırdı? Onun tərs atılırdı. O üstünü həll edəcəyik. Deməli, 1 bölünsün, bu elə bir şey, 1 bölünsün 3 minus x-in inteqralı da bu. Onda olacaq bu L-in modulları yadda saxlayın. 3 minus 2 is. X-in əmsalı mənfi 1-dir. Tərs də elə mənfi 1 kimi qabağa atılır. Aydın oldu. Sərhədlərimiz 0-dan 2-yə. Yuxarı sərhədi qoyaq x-in yerinə. Mənfi çıxsın qabağa. Bu mənfi orta vuruq çıxdı. Yuxarı sərhədin qiyməti L-in 3 çıx 2, yəni 1 çıxaq. Aşağı sərhədin qiyməti x-in yerinə 0 qoysan L-in 3 eləyir. Deməli, mənfi L-in 1 0 deməkdir. L-in 3 qalsın yerində. 0 çıx L-in 3 mənfi eləyir. Qabaqdakı mənfi onu müsbətləşdirir. Elə cavab L-in 3 eləyir. C variantı. 9 nömrəli sualımız 0-dan 1-ə verilibdir, bərabərdir 10-a C-ni tapın. 3x kvadratın inteqralı 3, x üstü 3 bölünsün 3, 4x-in inteqralı 4, x üstü 2 bölünsün 2, x üstü n-in inteqralı düşür əsasən. Sabitin inteqralı həmişə vurulsun x deyən 5-in inteqralı 5x, 10-in inteqralı 10x. Çünki nəyin törəməsi 5 eləyər? 5x-in o formada. Nəyin törəməsi C eləyər? Cx-in törəməsi C eləyər də C sabitdir. Bərabərdir 10-a, sərhədlərimiz nədir? 0-dan 1-ə. Bunu sadələşdirək. X kubu topla 2x kvadratı topla cx. Sərhədlərimiz 0-dan 1-ə. Bərabərdir nəyə? 10-a. Yuxarı sərhədini qoyuram x-in yerinə. X-in yerinə 1 qoyanda 1 topla 2 topla c vırılsın 1 ilə 1 eləyir. Bu yuxarı sərhədinin qiyməti çıxaq. Aşağı sərhədinin qiymətini x-in yerinə qoyanda 0 topla 0 topla 0. Aydın oldu da yəni 0 eləyir deyə yazmağa gərək yoxdur. Yəni oldu 3 topla C, bax bu 3 topla C, bərabərdir sağ tərəfdə 10-a, C bərabərdir 10-dan 3-ün çıxdıq 7, B variantı. Gəldik 10 nömrəli suala. 4-ün cəzən x kubu, yəni kök 6 fayda qabağınıza çıxdısa, məsləhətdir ki, onu neynəyəsiniz? Siz onu kəs üstlü qüvvət kimi göstərəsiniz. Yəni x üstündə 3 bölünsün 4-ün inteqralı çıxaq, x üstündə 1 bölünsün 2-nin inteqralı. X üstü n integral, x üstü n plus 1 bölünsün n plus 1 idi də. Onda x üstü 4-də 3 integral olacaq. X üstündə 4-də 3 topla 1, yəni 4-də 7 bölünsün 4-də 7. Çıxaq, x üstü 2-də 1 integralı. X üstündə 2-də 1 topla 1 olacaq 2-də 3 bölünsün 2-də 3. 4-də 7-yə bölmək, 7-də 4-də vurmaq deməkdir. 7-də 4, x üstündə 4-də 7. Buna yaza bilərəm mi? 4-cü dərəcədən x üstü 7 çıxaq. 2-də 3-ə bölmək 3-də 2-yə vurmaq deməkdir. 3-də 2 vurulsun x üstü 2-də 3 kök altında nə deməkdir? X kubu deməkdir. Deməli, sürədə sərhədləri yerinə qoyuram. Gəl bir sərhədləri bir dənə əyri bir dənə sərhəd çəkim.
Şartı bu bizim sənədlərdir. Neydi sənədlərimiz? 0-dan 1-ə. Belə bir maraqlı oldu. Deməli 7-də 4 vurulsun. X-in yerinə 1 qoyanda 1. Çıxaq 3-də 2 vurulsun 1. Bu oldu yuxarı sərhədin qiyməti. Çıxaq Leibniz üsulunə görə aşağı sərhədin qiyməti. Onsa X-in yerinə 0 qoysan bu da 0 olacaq, bu da 0 olacaq. Yəni 0. Cavab oldu 7-də 4 çıxılsın 3-də 2. Ortaq məxrəc oldu 21, 12 çıxılsın 14. Düzdür. 21-də mənfi 2. Mənfi 2 bölünsün 21 A variantı keçdik. 11-ci sual möhtəşəm sualdır. Bu sualına denəmişsən qabaq sizə dəyişənin əvəz edilməsi üsulunu öyrədəcəm. Çünki bu metodu öyrənirsəniz məndən çox möhtəşəm üsuldur və çox asanlıqla çətin sualları işləyə biləcəksiniz. Diqqətlə baxaq. Nümunə üçün sizə bir neçə dənə nümunə yazacağım. Yəni, diferensial D, törəmə deməkdir. DX, X-in törəməsi deməkdir. DX 1 deməkdir. Yəni, DX nə deməkdir? X-in törəməsi deməkdir. Diferensial sözünün baş hərfidir. DX kvadratı nə deməkdir? Bilirsiniz mi? X kvadratının törəməsi deməkdir. Yəni, 2X vıraq DX. Əslində, X kvadratının törəməsi bizi nə deməkdir? 2X vırılsın X-in törəməsi, o da 1 ilir deyə yazılmış. Dx elə bilir deyə bu, dx formasında yazılır da, o dx elə bilir ki, riyazatın nə deyir? Kosmetikasıdır, bəli, bəzəyidir, düzəyidir. O integralı gözəlləşdirir. Sanki dx olmasa integral çox çirkin durar, hə? Davam edirik, yaxşı, mövzudan aralaşmayaq. D cosinus x. Deməkdir ki, bu, cosinus x-in törəməsi, yəni diferensial törəmə deməkdir, yadda saxlayaq. Cosinus x-in törəməsi, yəni mənfi sinus x dx. Aydın oldu bu. D, nə bilim, tangens x. Nə deməkdir bu? Tangens x-in törəməsi. 1 bölünsün kosinus kvadrat x vıraq dx. Aydın oldu. Bu, diferensialın törəmə olduğunu bildik. İndi bəzi ifadələri diferensialın içinə atacaq. Onda fikrimizdə onu integrallayacaq. Nümunə üçün, bir daha yazırım. Diqqətlə qulaq asaq. X üstü 2 dx. Mən deyirəm ki, bunu atın diferensialın içine. Bəlkə işimizə yarayacaq elə. X kvadratını diferensialın içine atında fikrində onu integrallayırsan, yəni D üstündə X üstü 3 bölünsün 3. Bu diferensialın içindən 3-də 1 qabağa ata bilərsən. 3-də 1 ortaq vuruş kimi diferensialın çölünə, integralın çölünə çıxa bilər. 3-də 1 DX kubu. Doğrudan da 3-də 1 DX kubu. Törəmə alsanız X kvadrat DX verəcəkdir. Diferensialın içine atmağı mənimini öyrədirəm və keçirəm sualın izahına. Və yaxud da 1 bölünsün 2 x, nə bilim, vurulsun tangens x, nümunə üçün yazıram dx. Burada görək ki, hansı diferensial sığınmaq daha rahat? 1 bölü x. 1 bölü x-i atın diferensialın içinə. Yenə deyirəm, diferensialın içinə atın da integrallayırsınız. Tangens x vurulsun. Nəyin törəməsi 1 bölü x-i eləyərdir? Elin x. Yəni, olacaq bu. Bu mötəzdən burada nə iş var? Deməli, tangens x-i vurulsun d elin x. Deməli, 1 bölü x-i diferensial içində atanda d ln x olur. D ln x nə deməkdir? Ln x-in törəməsi deməkdir. Bax, eyni şey alınır. Diferensialın içində atmağı da öyrəndik. O zaman bunları silirəm. Siz yazıb yəqin götürdünüz. Bildən bunların hamısını yazıb götürürsünüz böyük həvəsinə. O zaman, baxın burada, sinus kubunu diferensial içində atmaq çətindir. Kosinusu diferensial içində atacağım. Ondan sonrası zaten rahatdır. Bir dənə bunu öyrənək. Dedik ki, diferensialın içində atanda nə edirik? İnteqrallayırıq. 4 sinus kubu qalıb yerində. Nəyin törəməsi kosinus eləyər? Sinusun. Deməli, onunla diferensial içində atanda fikrində integralla. Kosinusun integralı sinus. Oldu d sinus x. Bura kimi aydın oldu. Kosinusun diferensial içində atdıq. Bayaqdan danışdığım qaydanı yəqin ki, aydındır. Və burada sinus x diferensialın həmişə içindəkinə t əvəzləməz aparırsınız. Harada sinus var yerinə t qoyaq. 4 vırılsın. T kubu dt. Aydın oldu. Dt-nə. Artıq bu t-dən asılı integraldır. Suda 4 vurulsun. T kubunun integralı T'den asıldı. X kubu için baksam buna. T üstü 4 bölünsün. 4 edilir. Üstelik ilişkisi bu integral sağlık deyilir. Burada 4 dərc edilir. Oldu T üstü 4 topla C. Bəs cavab nədir? T'ni getir yerine koy. T üstü 4. Yəni sinus üstündə 4 topla C. Cavab C variantı. Aydın oldu. Burada deyilsin buna ait sual biraz azdı deyə mən özümdən sizə 2 dənə, 3 dənə bəlkə də 4 dənə örnək işləyim. Olar. Sizin bütün diqqətiniz məndə olsun. Nümunə üçün 1 bölünsün x vıraq ln x dx.
özümdən bir dənə istənilən nümunə yazdım, bunu inteqrallayaq. Nəyi inteqralın içində atmaq asandırsa onu atırsınız. Elenikisi atmaq çətindir, çünki nəyin törəməsi elenikisi edir bilmirəm. Amma nəyin törəməsi bir bölüksüsü bilirəm, bilirəm. Elenikisi bir bölüksü attım diferensialın içində. Oldu eleniki sıvırılsın, d eleniksi. Aydın oldu, bir bölüksü diferensialın içində atanda inteqrallayırsınız. Elenix artıq elə bir ki, bu ifadə ilə elenixi eniləşdi. Elenixə t deyək, integral t dt. Artıq t-dən asılı integraldır bu, düzdürmü? X-in integral x üstü 2 bölü 2 deyilmi? T-in integralı t-dən asılı olduğu nə? Görə t üstü 2 bölü 2 toplas c. Yəni cavabımız nə oldu? Cavabımız t-nin qiyməti kətib yerinə qoymaqla. T-nin kvadratı, yəni elenixin kvadratı bölü 2 toplas c cavabdır. Bu bir sual. O zaman bunu yuxarı qalxsın, ikinci sual yazın. Gəlsin, ikinci sual kosinus kubu, kosinus sinus kubu. Onu artıq işlədik zaten. Tutaq ki, integral x vurulsun, kök altında 3 topla x kvadrat. Bəli, bunu artıq, yalnızca bu üsuldan çox rahatlıqla eləmək olar, dx. Bunu yox da, bunu diferensialına atmaq çox yaxşıdır. Çox rahatdır daha doğrusu. Deməli, x-i dedik, ədədi diferensiyansına, nəyəsə diferensiyansına atanda onu inteqrallayırıq. İnteqral 3 topla x kvadratı vurulsun, x-i diferensiyansına atanda inteqral, x üstü 2 bölünsün 2. Biraz daha aydın olsun deyə yazacağım, bunu aydın yazacağım, x üstü 2 bölünsün 2, demə x-i inteqralladım. Burada 2 də 1 var, 2 də 1 var, x kvadratı bölünsün 2-nin qabağında 2 də 1 var, deyə bir ki. O 2 də 1-i inteqralın qabağına bir başa çıxarda bilərsiniz, heç bir problem yoxdur, sabit inteqral xaricinə, diferensiyanın xaricinə hər zaman çıxarmaq olar. Oldu dx kvadrat. Bu da aydın oldu. Buna sual, buna aid qalanımıza sual çıxacaq deyə bunu verdim. 2-də 1 integral hələ çıxıb yerində. Dedi ki biz burada nə edəcək? X kvadratına t desək, yəni həmişə bunun içindəkinə t deyirsiz. T deyək, gətirək yerinə qoyaq. Kök altında 3 topla t vurulsun dt. Artıq oldu mu t-dən asılı integral? Bildiyimiz kimi inteqrallayaq. Yəni biz normalda kök altında 3 bölü 8-i necə inteqrallayırdıq? Belə inteqrallayırdıq da. Deyirik ki, bunu yazıram 3 topla t üstündə 2-də 1 kimi yazıram. Sonra inteqrallayıram. Biz deyilmi? T-dən asılı inteqraldır yəni. 2-də 1 durublu yerində. 3 topla t üstündə 2-də 1 plus 1. 3 topla t üstündə 2-də 1 plus 1 olacaq 2-də 3. Bölünsün 2-də 3. Yəni həmən əldə böləndə vurulsun 2-də 3 kimi. 3-də 2 kimi yazacağım ki, daha aydın olsun. 2-lər də getdi. Oldu 3-də 1 vurulsun. 3 topla t üstündə neçə? 2-də 3. Və bunu biraz daha sadələşdirsəm. 3-də 1 vurulsun. Kök altında 3 topla t-nin kubu. T-miz nədir? X kvadratı. 3-də 1 vurulsun. Kök altında 3 topla x kvadratının kubu. Bu yoxlamaq üçün bundan törəmə alsanız görərsiniz ki, doğrudan da bundan törəmə alanda verdiyim sual alınır. Düşünürəm ki, elə olmalıdır. Sonra mexaniki səhv getməyib inşallah. Başqa bir nümunə verim. Başqa bir nümunə verim bu əvəz etməyə aid. Deməli, 1 bölünsün kosinus kvadratı x vurulsun tanges kubu x dx. Bəli, bu çətin integral görünə bilərsiniz. Amma mən dediyim qaydayla diqqətlə baxın. Bu qaydanı mənə kim öyrətdiyini deyəcəm sizə. Atdıq diferensialın içinə, 1 bölünsün kosinus kvadratı diferensialın içinə atanda fikrindən integrallayırsan. Nəyin törəməsi 1 bölünsün kosinus kvadratı x-dir? Tangesin. Deməli, 1 bölünsün kosinus kvadratında diferensialın içinə atanda olacaq d tanges x. Artıq tangesin, bu d-nin içindəki ifadəyə t desək, yəni tanges x-ə t desək, olacaq inteqral t kubu dt. T-dən asılı inteqral oldu. T kubunun inteqralı t üstü 4 bölünsün 4. T-nin qiyməti yerinə qoysaq, tanges 4 bölünsün 4 cavabdır. Və bu dəyişənin əvəz edilməsi üsulunu bizə universitetdə öyrədiblər. Universitetdə Əbdürrəhim müəllim Quliyev, bəlkə də bunu çoxlarınız tanıyır. O gözəl insan bunu öyrədikdi. Ona indidən buradan təşəkkürümü bildirirəm. Bizim riyazi analiz müəllimimiz möhtəşəm insan. Riyazi analizin ustası. Belə. 12-ci sualımız inteqral. İnteqralın içindəki funksiyanı çölə çıxartmanın ən gözəl yolu ondan törəmə almaqdır. Unutmayın, inteqralın sərhədləri yoxdursa, tutaq ki, f-x olmasın, istənilən bir funksiya olsun.
adi funksiyon yazdım. X kubu topla 4x dx beraberdir 8x üstü 6 üstü 7. Beraberliğin sağ ve solundan törem alanda, ümumiyyətlə mən bunu niyə yazdım ki? Demək istəyirəm ki, integraldan törəmə alanda törəmə ilə elə bir integral bir-birinə aparır. Aydın olur, qalır elə integralın altındakı ifadə. Sadəcə integralın altındakı ifadə qalır. Əgər integralın sərhədləri varsa, yəni integral sıfırdan tutaq ki, hər bir sərhəd olsun. Sərhədlər varsa, artıq ondan törəmə alanda, o integraldan törəmə alanda onun törəməsi sıfırdır. Çünki sərhədləri olan integralın qiyməti sonda ədədə bərabərdir. Sonda bir ədədə bərabərdirsə, ədədin törəməsi nəyə bərabərdir? Sıfıra bərabərdir. Sərhədlər olmayan, yəni qeyri-müəyyən integralın törəməsi integral altındakı ifadəyə bərabərdir. Onda bu sualın ən gözəl yolu nə idi? Bərabərliyin sağ və solundan törəmə almaq. Bərabərliyin sağ və solundan törəmə aldım. Aydındır. Soldakı törəmə integral apardı, qaldı. İnteqral altındakı ifadə f(x) topla 2x kvadrat. Bərabərdir sağdan törəmə alanda 3x kvadrat topla 2x topla 1. Burada f(x) tapaq. 2x kvadratı keçsin sağ tərəfə. 3x-dan 2-sini çıxacağam qalacaq x kvadratı topla 2x topla 1. Sonra elə bu nə deməkdir? F mənfiçini soruşur. F törəmə mənfiçi. F törəmə x tapaq. F törəmə x nəyə bərabərdir? 2x topla 2-yə bərabərdir. F(x) tapandan sonra məlum oldu ki, f törəməni soruşurmuş. F törəmə x tapdıq. F törəmə mənfiçi. Törəmədə yerinə mənfiçi qoyuruq. 2 vurulsun mənfi 2 topla 2. Mənfi 4 topla 2, mənfi 2 B variantı. Onun üçün növrəli sualımız, bəli, yenə də gəldi differensialın içinə atmaq. Yəni, bəyək 11 növrəli sualda geniş izah verdim. 11 növrəli suala baxmışsınızsa, onun arxasınca 3 dənə sual izah elədim. Mütləq baxın. Deməli, sinusu atdıq differensialın içinə. Orada buna özümdə bir neçə nümunə vermişəm. Dedik, differensialın içinə atanda onu ne edirik? İnteqrallayırıq. Sinus integralı nə eləyir? Mənfi kosinus x. Yəni, y üstündə kosinus x vurulsun d-nin içinə atdıqda. D-nin içinə atanda integrallayırıq. Mənfi kosinus x. Aydın oldu. Və dedik, differensialın içindəki ədəd işarə birbaşa integralın qabağına çıxa bilər. Mənfi çıxartdıq qabağa. Y üstündə kosinus x, d kosinus x. Aydın oldu. Kosinus x-ə t desək, kosinus x bərabərdir t əvəzləməzi aparsaq, olacaq mənfi integral y üstündə t dt. Artıq oldu t-dən asılı integral. Mənfi y üstün integralı ilə y üstü t-yə bərabərdir. Y üstü x-in törəməsi y üstü x. Y üstü x-in integralı ilə y üstü x. Y üstü t-nin integralı ilə y üstü t-di cavab. Topla. Hə, topla yoxdur, çünki bunun sərhədləri var. Topla s-yə yazacaqdım. Cavabımız oldu y üstü t. Qiymətini qatırıb yerinə qoysaq, t-nin qiymətini qatırıb yerinə qoysaq, olacaq mənfi y üstündə kosinus x sərhədləri gətirib ən sonda yazıram 0-dan pi-yə. Mən həmişə burada sərhədləri yazmıram, çünki vaxt keçirmək istəmirəm. Ən axırda, ən sonda yazıram. Mənfi ortaq vuruş kimi çıxdı qabağa. Yuxarı sərhəd x-in yerinə qoysam, y üstündə kosinus pi, y üstündə kosinus pi, yəni y üstündə mənfi 1 çıxaq. Aşağı sərhəd x-in yerinə 0 qoysam, y üstündə kosinus 0. Kosinus 0 da 1-dir. Aydın oldu. Bunu da mənfini vursam içəri olacaq y çıxaq y üstü mənfi 1. Y çıxaq y üstü mənfi 1 ne deməkdir? Y çıx 1 bölü y deməkdir. Ortaq məxrəci y, y kvadrat çıx 1. Cavab bölünsün y, y var, c variantı. Yəqin o hissəsi asandı. 14 nömrəli sualımız mənfi pi bölü 2-dən pi bölü 2-yə modul sinüs x. Mənfi pi bölü 2, pi bölü 2 sərhədlərimiz sıfıra nəzərən simmetrikdir. O zaman qayda var mənfi a-dan müsbət a-ya. Fx funksiyası. Əgər bu funksiya cüddürsə, cüddürsə, yəni və nədir bu? Sərhədlər də mənfidən müsbətə, yəni sıfıra nəzərən simmetrikdirsə, mənfi 2-dən müsbət 2-yə, mənfi 4-dən müsbət 4-ə, mənfi 5-dən müsbət 5-ə simmetrikdirsə, cüd funksiyanın tənliyi belə olur. Sıfırdan a-ya fx dx. Sıfırdan a-ya fx dx. Yəni 2 vurulsun daha doğrusu sıfırdan a-ya. Belə bir düsturumuz var, cüd funksiyaya aiddir. Əgər fx funksiyaya təkdirsə, cavab 0-dır. Mənfi a-dan a-ya sıfıra nəzərən simmetrik funksiyada burada fx təkdirsə, cavab 0-dır. Tək funksiyanın sıfıra nəzərən simmetrik parça üzrə müəyyən integralı sıfıra bərabərdir. Cüd funksiyanın sıfıra nəzərən simmetrik parça üzrə müəyyən integralı onun 0-dan a-ya qədər integralının ikimisində bərabərdir. Bunlar həm güvəndə, həm də dimin dəstliyində var. Mən bunları artıq silirəm.
siz bu sütunları yazıb yəqin götürə bilərsiniz və biz bunun həllini eləyək. İndi bizim integral olacaq o zaman 2 vurulsun 0'dan pi bölüşe 90 yazıram. 0'dan 90'a modul sinüs x. Modul integralını eləyirik və sərhədlərdən modul açırdıq. Gördük ki 0'dan 90 sərhədində 0'dan 90'a qədər onsun modul sinüs x cüt funksiyası, daha doğrusu müsbət qiymətlər alır. Yəni 2 vurulsun 0'dan 90'a artıq modulun göründüyü kimi çıxacaq. Çünki 0'dan 90 arasında ancaq müsbət qiymətlər alır. Modulun içi müsbət isə ifadə moduldan göründüyü kimi çıxır. İndi bunu integral eləməliyik. 2 vurulsun sinüsün integralı nə eləyir? Mənfi kosinus x sərhədlərimiz 0'dan 90'a. Bunu da biraz daha sadeləşdirsək. Mənfi 2 kosinus x 0'dan 90'a. Yuxarı sərhəd yerinə qoysaq, mənfi 2 vurulsun ortaq məxrəc çıxsa, ortaq vuruq çıxsa, kosinus 90 çıxaq kosinus 0. Mənfi 2 vurulsun, kosinus 90'da 0'dır, kosinus 0'da 1'dir. Bu eləcə mənfi 1, mənfi 2 vuranda da müsbət 2 B variantı. 15 nömrəli sualımız rəhlənmiş sənin sahəsini tapın. Sinusun kosinusun qrafikidir. Görürük ki, bunlar kəsişirlər. Gəl, bunların kəsişmə nöqtəsini tapaq. Əslində, şifahat tapa bilərik. 0 ilə 90 arasında kosinus 45-də kəsişirlər. Və bu 45-dir. Çünki 45-də ikisi də kökdəki mönüsün 2. İkisi də eyni qiymət alır. Deməli, rəhlənmiş sənin yuxarısına birinci, bak, birinci 0-dan 45-ə qədər. Rəhlənmiş sənin yuxarısı kosinusdur. Aşağısı sinusdur. İkincidə davam eləyə yuxarısı sinusdur. Aşağısı kosinusdur. Aydın oldu. İndi burada 90 yazdım. Burada 90'dır, burada 0'dır, burada 45'dir. İndi birinci rəhlənmişsə, bir S1 deyirəm bura. S1'in sərhədlərinə baxın. 0'dan 45'ə, 0'dan 45'ə rəhlənmişsən yuxarısı kosinusdur. Çıxaq, rəhlənmişsən aşağısı sinusdur. Yuxarıdakından aşağıdakının qrafikini çıxırıq. Kosinus x çıxaq, sinus x. Aydın oldu. Bunun integralını hesablayacağız. Sonra S2'ni tapmaq için ne edeceğiz? Qoy buradan, bunu buradan yazayım. S2'ni. S2'ni buradan yazıram. S2'nin sərhədlərinə baxın. 45'den 90'adır. 45 dereceden 90 dereceye. Rəhlənmişsən yuxarısı sinusdur. Aşağısı baxın kosinusdur. Rəhlənmişsən yuxarıdakından çıxadan aşağıdakı kosinus. Hər zamanda yuxarıdakından aşağıdakını çıxırıq. Niyə mən də bilmirəm. Deməli, integral edelim. Kosinus integralı neyin türemez? Kosinus x eləyir. Sinus x. Mənfi sinus integralı müsbət kosinus x eləyir. Bir başa yazdım. 0'dan 45'e. Bərabərdir. Yuxarı sərhədin yerine koyanda sinus 45 topla kosinus 45 eləyir. Yəni kökdə 2 bölü 2 topla kökdə 2 bölü 2 bu yuxarı sərhədin qiyməti çıxaq. Aşağı sərhədin qiyməti sinus 0 topla kosinus 0. Sinus 0'da 0'dır. Topla kosinus 0'da 1'dir. Bunlar birinci mötəzənin cavabı eləyir kökdə 2. İkinci mötəzənin cavabı eləyir 1. Kökdə 2 çıx 1 oldu. Aydın oldu bu çıxma işarəsidir. Bu oldu S1. S2-ni tapaq. Əvvəl integrallayaq. Sinusun integralı deməli mənfi kosinus x-dir. Çıxaq. Kosinus integralı eləcə sinus x-dir. Bu da mənfini qabağa çıxarsam kosinus x üstə gələk sinus x eləyəcəkdir. Sinus x eləyəcəkdir. Sərhədlərimiz nədir? 45'den 90'a bərabərdir. Bu mənfi ortak vuruq kimi dursun qabaqda. Yuxarı sərhədin qiyməti kosinus 90 topla sinus 90. X-in yerinə 90 qoyanda kosinus 90'da 0'dır, sinus 90'da 1'dir. Çıxaq. Böyük mötəzə yazıram. Aşağı sərhədin qiyməti 45 qoyanda kosinus 45'də kökdə 2 bölü 2'dir. Üstə gələr sinus 45'də kökdə 2 bölünsün 2'dir. Bunu da hesablasaq, bu mənfi dursun çöldə. 0 ilə 1-in cəmi 1, çıxaq, bunların cəmi kökdə 2. Çöldəkiləri mənfini vursam içəri olacaq kökdə 2 minus 1. Deməli, S1 ilə S2 ümumi sualın cavabıdır. S1 də kökdə 2 minus 1, S2 də kökdə 2 minus 1. Cəmləyəndə olacaq 2 kökdə 2 minus 2 cavabdır. C variantı gördüyümüz kimi. Belə. Davam edirik. 15 nömrəli sual getdi. Videonu dayandırıb həllə baxa bilərsiniz. 16 nömrəli sual. Yenə integralın altından f(x)-i çıxartmaq istəyirəm. O zaman integral bu integralın altından f(x)-i çıxartmanın ən yaxşı yolu bu biraz əvvəldə də var idi. Hər tərəfdən törəm almaqdır. B
beraberin sağ ve solundan törem alıram. Töreme ile ilgili için integral birbirini aparır. Yani integralın töremesi integral altındaki ifadeye beraberdir. Yani x fx kaldı burada. Beraberdir. 3x kvadratın töremesi 6x. 2x kubun töremesi 6x kvadratı. Buradan da her tarafı x'e bölüm. Fx tapmak için. 6x x'e bölende 6. Çıxak 6x kvadratın x'e bölende 6x. Cevap oldu 6 çıxak 6x. Bu fx. Bizden soruşur 0'dan 1'e fx'in integralı. 0'dan 1'e yani 6 çıxak 6x'in integralını bizden soruşur. 6'nın integralı 6x'di. Çıxak 6x'in integralı 6 vurak x üssü 2 bölünsün 2'di. Düz mü? 3x kvadratıdır. Da bir başa yazıram da 0'dan 1'e. Yuxarı sərhədi qoysam 6 vurak 1 çıxak 3 vurak 1'in kvadratı. Yuxarı sərhədin qiyməti çıxak aşağı sərhədin qiyməti x'in yerine 0 qoysaq elə 0 eləyəcəkdir. 6 çıx 3 cavabımız 3'dür C variantı. 17 nömrəli sualımız deməli 4 böl x ilə düz xəttin qrafikdir. Əvvəl düz xəttin tənliyini quraq. Düz xətt gördüyünüz kimi y qoxunu 5-də kəsir. Y bərabərdir kx topla b-də b sərbəst həddidir. Sərbəst həddimiz harda y harda kəsirsə odur da. Deməli b-miz 5-dir. Tənliyini qurmaq istəyirəm. Y bərabərdir kx topla 5. Qaldı k-nı tapmaq. 5 nöqtəsinin koordinatları 5 0-dır da x-i 5 y-i 0. Gətirib tənliyin yerinə qoyuram k-nı tapmaq üçün. Y-in yerinə 0 qoyuram, x-in yerinə 5. 5k topla 5. Deməli k da bərabər olacaq burada mənfi 1-ə. Tənliyi qurmaq üçün nə etməliyəm? Gətirib burada tənliyi quraq. Y bərabərdir mənfi x topla 5. O düz xəttin tənliyini qurduq. O bir tənliyi də bizə var 4 bölü x. Görək indi bunlar harda kəsişirlər? Çünki bunların kəsişmə nöqtəsinin koordinatları bizdə yoxdur. Kəsişmə nöqtəsinin koordinatını tapmaq üçün bərabərləşdirməliyəm. Mənfi x topla 5 düz xəttini bərabərləşdirəm 4 bölünsün x hiperbolasına. Hər bir həddi x-ə vururam mənfi x kvadratı. Topla 5 x bərabərdir 4 4-ə. Hər bir sağa yığıram bunları, sağa yığanda işarələr dəyişəcək, sağa dedim. 4 o zaman işarəsi dəyişməyəcək. Kvadrat tənliyi aldı, cəmi 5 hasil 4, 1 və 4. Demək bunlar bu kəsişmə nöqtəsi 1 imiş. Bu kəsişmə 5-dən qabaqdadır da bu. Bu kəsişmə nöqtəsi 4 imiş. Demək bunların kəsişmə nöqtəsini tapdıq. Rəhləmişsən sahəsi bərabərdir kəsişmə nöqtələr 1-dən 4-ə həmişə bir balacanı aşağıda, böyük yuxarıda yazırsınız. 1-dən 4-ə. Rəhləmişsən yuxarıdakı funksiyamız düz xəttdir. Düz xəttimiz nə idi? Mənfi x topla 5. Çıxaq. Aşağıdakı funksiyamız hiperbola. Hiperbolda 4 bölü x. Yuxarıdakının qrafikindən, aşağıdakının qrafikindən neyinirik? Tənliyini çıxırıq. Dx. O zaman bunu da integrallayırıq. Burada da artıq islah getmir. Mənfi x integralı. Mənfi x kvadratı bölünsün 2. 5'in integralı 5 kız. Mənfi 4 vurak 1 bölü x'dir. 1 bölü x'in integralı ln x'dir. Aydın oldu. Bu da sərhədlərimiz 1'dən 4'ə. X'in yerine yuxarı sərhədli qoyuram. Yəni 4 qoyanda. Mənfi 4'ün kvadratı 16. 16 2'ye bölündə 8. Üstəcəlik 5 vur 4 20. Çıxaq 4 ln 4. Bu yuxarı sərhədlin qiyməti. Çıxaq aşağı sərhədlin qiyməti. X'in yerine 1 qoyuram. Mənfi 2 də 1 topla x-i yenə 1 qoyuram. 5 çıxaq 4 ln 1. Ln 1 0-dır şagirdlər. Bu getdi. Mənfi 8-dən 20 12 çıxaq 4 ln 4. 5 ilə mənfi 2 də 1. Bu 5 ilə mənfi 2 də 1 eləyir. 4 tam 10 da 5 də 5 çıx 2 də 1 deməkdir. Çıx qabaqda mənfi var deyə çıx 4 tam 10 da 5 eləyəcək. 12 müsbət 4 tam 10 da 5 mənfidir. 12-dən 4 tam 10 da 5 çıxacaq. 7 tam 10 da 5 çıxaq. 4 ln 4. Bu doğru cavabdır. Bunu sadələşdirə bilər, belə də verə bilər. 7 tam 10 da 5 çıxaq. 4 ln 4. Eləcə D variantı cavabdır. Keçirik 18 nömrəli sualımıza. Kotanc x-in integralı. Dəz, bunu əzbər edə bilərsiniz. Kitablarda bunu düsturan veriblər. Amma əsli hardan çıxdığına baxaq. Kotanc x nə idi? Kosinus x bölünsün sinus x. Dəyişənin əvəz edilməsi üsulundan bunu çox gözəl öyrənə biləcəksiniz. Kosinus x-in, kotanc x-in, kotanc x kvadratı, tanc x kvadratı, kotanc x kubunun integralı, kotanc x kubunun integralı, sinus kubunun integralı, sinus x 5-in integralı. Yəni bunlar hamısı dəyişənin əvəz edilməsi üsulundan çox rahatlıqla alınır. Dedi ki, kosinus atırıq diferensialın içinə. Diferensialın içinə atanda onu fikrimizə integrallayırıq. O zaman qaldı 1 bölünsün sinus x d sinus x. Aydındır mı? Yəni sinusun törəməsi kosinus x eləyəcək. Yəni eyni şey ifadə alınacaqdır. Bunun haqqında 11-ci sualın axırında 3 dənə əlavə sual vermişəm. Oldu
sin xüsusi t desək, artıq dəyişən əvəzləməsi buradadır. Sin xüsusi, yəni diferensial sinindəki ifadəyə t deyirsiniz. Olur, bir bölünsün t, dt. T-dən asılı integral alındı artıq. Bir bölünsün integral ln x olduğu kimi, bir bölünsün t-nin integralı da t-dən asılı deyə ln t olacaqdır. Və qarşı tərəf qiymətini yerinə qoyuruq. Ln t nə deməkdir? Ln sin x. Ln sin x. Sənədlər nə imiş bəs? 30 dərəcədən 90 dərəcəyə. Yuxarı sənədin qiyməti ln sin 90 dərəcə, yəni 1 çıxaq. Aşağı sənədin qiyməti ln sin 30 dərəcə, yəni 2-də 1. Aydın oldu, ln 1 çıx, ln 2-də 1. Ln 1 sıfırdır, ln 2-də 1-i də belə yazırım. Ln 2 üstündə mənfi 1 kimi. Bu mənfi 1 düşür qabağa, loqarifmanın qaydasına görə elə cavab verir müsbət ln 2 B variantı. 19 nömrəli sual. Yenə də dəyişən əvəz edilməz üsulu x gedəcək diferensialın altına. Yəni diferensialın içinə apardığımız funksiyanı nə edirik? İnteqrallayırıq. X-in inteqralı nə olur? X üstü 2 bölünsün 2. Olacaq d x üstündə 2 bölünsün 2. Burada 2-də 1 var deyə 2-də 1 diferensialın qabağına, onu da inteqralın qabağına çıxarda bilərik. 2-də 1 inteqral kök altında 1 - x kvadratı dx kvadratı. Hər zaman nəyin rəqdə edirik? Diferensial içindəki ifadəyə t deyirik. Yəni x kvadratında t deyirik. O zaman görək nə olacaq? 2-də 1 kök altında integral 1 çıx t, 1 minus t dt oldu. Bunu da sadə funksiyaya kimi, yəni integral edirik. 2-də 1, yəni bunu necə yazırıq? 1 çıx t-dən asılı integralıyıq da t üstündə 2-də 1-in integralını açacağım. İndi açacağım integralı. 2-də 1 qalsın yerində. 1 çıx t üstündə 2-də 1 topla 1. Yəni 2-də 3. Böl 2-də 3. 2-də 3-ə bölmək elə 3-də 2-yə vurmaq deməkdir. Bir də t-nin qabağında mənfi 1 var deyə onun tərsi qabağa çıxmalı idi. Tərsi, mənfi 1-in tərsi ilə mənfi 1 kimi qabağa çıxır. Bax, bunu mənfi atmalıyım. 2-də 3-ə bölmək 3-də 2-yə vurmaq deməkdir. Burada da 2-lər getdi. Cavabımız qaldı nə? Mənfi 3-də 1. İnteqral 1 çıx, daha doğrusu mötərizə 1 çıx, t üstündə 2-də 3. Sadəcə bunu kökün altına salsaq, mənfi 3-də 1. Kök altında 2-ci dərəcədən 1 çıx t-nin nəyi? Kubu. T nədir bizdə? X kvadrat. Gətir x kvadratını yerə t qoyaq. Mənfi 3-də 1. Kök altında 1 çıx x kvadratının kubu. Bax, bu cavabdır. Mənfi 3-də 1. Kök altında 1 çıx x kvadratının kubu A variantı gördüyümüz kimi doğru cavabdır. Və gəldik sonuncu sualımız deyəsən. Yenə bunu əzbərdən öyrənə bilərsiniz. Kök altında 1 çıx 1 bölünsün kök altında 1 çıx 1 bölünsün kök altında A kvadrat çıx B kvadratının integralı var. Mən onu bilmirəm, yadımda saxlaya bilmirəm. Bunu praktik üsulla deyirəm. Arx sinusun gəlib çıxacaq deyəsən. Deməli, biz bilirik ki, arx sinusun törəməsi 1 bölünsün kök altında 1 çıx x kvadratıdır. Yəni kök altında 1 çıx olan ifadələr arx sinusa gəlir, düzdürmü? Hələ ki orta məktəbdəsində, yəni çox çətin inteqrallarda yox. Yəni ona görə sürətlə məxrəci 2-yə bölməliyəm ki, kökün altına 4-ə bölüm. Sürətlə məxrəci 2-yə bölürəm. Sürətdə 1 var, elir 2-də 1. Məxrəcdə də kök altı ifadəni 2-yə böləndə kökün altındakıları 4-ə bölürəm. Çünki 2 kökün altında 4 kimi gəlir axı. Kök altı ifadəni 4-ə böl. 1 çıxaq x kvadratı bölünsün 4. dx. Yəni sürətlə məxrəci 2-yə böldüm. Sürətlə məxrəci 2-yə böləndə kökü 4-ə bölmüş olacağam. 2-də 1 çıxdı inteqralın qabağına. Oldu 1 bölünsün kök altında 1 minus 2-də 1 x-in kvadratı. Aydın oldu mu? 1 bölünsün kök altında 1 minus 2-də 1 x-in kvadratı dx. 1 bölünsün kök altında 1 çıx x kvadratının inteqralı nə idi? Arx sinus x. Arx sinus x. Arx sinus x-in törəməsi 1 bölünsün kök altında 1 çıx x kvadratı. O zaman 2-də 1 qalsın yerində. Arx sinusun, bax, arx sinus. Bu arx sinus 2-də 1 x deməkdir də. Arx sinus 2-də 1 x-in törəməsi 1 bölünsün kök altında 1 çıx 2-də 1 x kvadratı. 2-də 1-in əmsalı demişdim inteqralı. Hər zaman qabağa tərsi çıxır. Yəni 2-də 1-in qabağa tərsi 2 kimi çıxır. Və bu ikilər də getdi. Nəticə etibarilə oldu. Arx sinus 2-də 1 x. Arx sinus 2-də 1 x. Yəni cavabımız oldu D variantı.